Bir de sağ olun dostlar. Bugün bizim 5. muhaziremizdi. Yani sonuncu muhaziredi. Bugün bizim esas mevzumuz dövre iktisadiyatı olacak. Eğer yanınızdaysa geçen muhazirelerde biz devletin iqtisadiyyatı roluna dair bir neçə qeydlər demişdik. Hətta makro iqtisadiyyat barədə danışarkən devletin iqtisadi subyekt kimi rol barədə de bəzi ideyaları irəli sürmüşdük, bəzi fikirləri danışmışdıq. İndi isə biz əsasən yəni devletin funksiyaları ve o necə iqtisadi subyekt kimi iştirak edir bu bazarda. Ama bir şey hatırlatmak isterdim ki, makro iqtisadiyyatla danışarken müdaxilə edir. Yani biz bunu 30-cu ildən bəri görürük ve 30-cu illərdən bəri dövlətin rolu artıb. Ondan əvvəlki dövrdə dövlətin rolu çox aşağı idi. Hətta ondan əvvəlki dövrdə əgər iştirak edirdisə, əsasən iştirak etdiyi addımlar yenə də böhrandan kömək eləmək. Böhranın nəticələrini aradan qarmaq ya da işçiləri sığortmaq, yəni müvafiq sosial addımlar atmaq idi. Düzdür, bəzi nəzəriyyələr var ki, deyir ki, dövlət daimi olaraq bazarda iştirak edirdi və ümumiyyətlə dövlətin iştirakı olmadan iqtisadi inkişaf mümkün deyil. Dövlətlər ki, o zaman demək ki, bazar var idi, düzgün olmazdı. Amma məsələ onlardır ki, Səsə, məsələn, mənim yanaşmam və ümumiyyətlə iqtisadçıların yanaşması ona ibarətdir ki, 19-cu əsrin sonuna kimi dövlətin rolu iqtisadiyyatda çox yüksək deyildi. Düzdür, dövlət var idi. Dövlət ki, iqtisadi subyektlər kimi, adi sahibkar kimi çıxış edirdi. Məsəl üçün, Rusiya imperiyasında, məsələn, Azərbaycan ərazisində hər şey düzdür, sahibi də o zaman dövlət. Məsəl üçün, limana sahibidir dövlət, yolları sahibi, Amma sahil fəaliyyət hansı xilalıdır. Adi sahibkar kimi yanaşırdı bu. Bir bu halde devam edirdi. Bu yoksa satırdı. Yani konkret devlet siyaseti yok idi o zamanlar. Ve devletin rolu yalnız vergi elde etme ve vergi hesabına muhafizəni təmin etmeydi. Başka bir rol yoktu. Neye göre ben bu böhran mövzusuna toxundum? Çünkü böhran mövzusu ümumiyyətlə çox vacib mövzulardan biriydi bazar iqtisadiyyatında. 19-cu əsrin əvvəlində deyilirdi ki, böhran mümkün deyil. Yəni, bazar iqtisadiyyatına geri imkan versən, o böhransız inkişaf edəcək. Amma sonra məlum oldu ki, hələ 19-cu əsrin əvvəlində, ilk dəfə 1825-ci ildə ilk dəfə böhran baş verdi Böyük Britaniyada. Ondan sonra 1838-ci ildə deyəsən baş verdi. Ondan sonra 40-cı illərin sonlarında, yəni 60-cı, yəni hər 10 ildən bir, 12 ildən bir böhran baş verirdi və bəlli oldu ki, bu bazar iqtisadiyyatı üçün normal gediş məhz böhranlarla həyata keçirilir. Yəni, böhran əvvəlcə proqnozlaşdırmaq mümkündür ya yox. Bununla bağlı bir çox böhran nəzərləri irəli sürülüb. Ve iqtisadiyyatda onlar bir neçə yerə bölünür ve əsasən onlardan dördü istifadə olunur. Nəzəriyyəndə biz iqtisadi teoriya nəzərdə tutmuşuq. O nə deməkdir? İqtisadiyyatın eyni vəziyyətindən digər eyni vəziyyətinə kimi dövrü. Yəni, misal üçün, 2008-ci ildə biz hesab ediriksə böhran isə, 2020-ci ildə böhran isə, deməli, bu 12 illik dövr bir iqtisadi sikldir. Yəni, onun arasında artım da baş verə bilər, Bir iqtisadi sıkıl Bir iqtisadi sıkıl 4 mərhələdən ibarətdir. Birinci mərhələ, baxır siz hansı vəziyyətdən hesabsınız. Tam elə bir ki, dibi, yəni stagnasiya dövrü, yəni azalma və s. Ondan sonra atım baş verir. Ondan sonra hansısa bir maksimuma çatır, yəni pika çatır. Yəni iqtisadiyyatın ən artdığıdır. Ondan sonra Yani o dibe diye, necə diye, yani o dövre ki iqtisadiyyat hiç artmır, azalmır, sadece eyni vəziyyətdə qalır. Okay. Siz hansı vəziyyə götürürsünüz? Hansından hesablamağa başlayırsınız? O vəziyyət ola bilər pik nöqtəsi olsun ki, yəni artım nöqtəsi olsun, ola bilər azalma olsun, hansında fərq et. Növbəti vəziyyətə kimi bir iqtisadi nə hansı dövrlərdə ibarətdir? Deməli, o stagnasiya dövrü, yəni tam depressiya dövrü,
Ondan sonra artım dövrü gəlir. Bu üçüncüdür. Onlar azalma ve azalma dövran deyirik. Ama sonra yani dövrdə heç bir artım ya azalma baş vermir. Yeri gəlmiş ki, iqtisadiyyat üçün ən pis vəziyyət o vəziyyətdir ki, heç bir artım və ya azalma baş vermədiyi halda. Çünki stagnasiya sənə heç bir imkan verir ki, gələcək barədə düşünərsən, heç bilmirsən nə baş verəcək. Çünki sən sənə ilə müqayisə eləməmişsin, qəbristanla müqayisə eləməmişsin. Qəbristanlığına nə baş verir? Heç bir şey. Yalnız ölüləri gətirirlər və s. Qalan hər şeydə sabitlikdir. Bu da sən heç bir fikirlə proqnoz eləməmişsin. Sən ki, sabitlikdən vəziyyət dəyişsin. Məsələn, qəbristanlıqda park olsun. Yəni, nə edə bilərsən bu üçün? Sən üçün bir dövr lazımdır, nə lazımdır, bəllidir. Məsələn, iqtisadiyyat stagnasiyadır. Son dövrlərdə, baxmayaraq ki, bizim rəsmi statistik başqa şey danışır, son dövrlərdə stagnasiya dövründədir. Heç bir şey baş vermir. Nə artım, nə azalma. Biz bilmirik nə edirik. Eləcədə. Bəzi sahələrdə azalma baş verir, amma ümumi iqtisadiyyatda heç bir şey deyil. Münasibətlə hər şeyin səviyyədə daha dövrə çelikdir. Əvvəlcədən bilək. Əgər misal üçün 2008-ci böhran isə, okey, ondan sonra böhran nə vaxt olacaq ki? Əvvəlcədən hazırlaşaq o dövrə. Təəssüf ki, buna dair konkret fikir yoxdur. 4 iqtisadi sikl bölünür, yəni ki, 4 iqtisadçı tərəfindən irəli sürülmüş. Birincisi, ən kiçiyi bu kitchen sikllarıdır. O deyir ki, hər 3-4 ildən bir böhran baş verir. Əslində qalsa biz əgər bütün iqtisadi təhlil etsək, görə bilərik ki, hər 3-4 ildən bir azalma verir. Amma azalma ilə bağlıdır, o məlumat mübadiləsi ilə bağlıdır əsasən. Kitchen özü deyirdi ki, qızılla bağlıdır. Amma qızıl indi çox vacib rol oynamır, əsas məlumatdır da. Yəni, siz başlayırsınız üçün, öyrənirsiniz ki, bu bazar. Biz o bazarda, fabrikacısı, zavad açırsınız, maska istəyirsinizməyə başlayırsınız. Amma siz açmaqla qərar vermək aslında bir dövr keçirdi, əlbəttə ki. Qərar verdiniz və ardısı bir 2-3 aydan sonra yalnız açı bilirsiniz. Bir aydan, misal üçün, bizdə rəsmi elan olmuşdur. Yəsən, ya fevral sonu elan verilmiş Gürcistandan bir neçə gün sonra. Amma maska fabrika ardısı aprelin 6-sı açıldı, yalnız 14-ü satışı başladı. Yəni, 1,5 ay keçdən kişilər arasında. Amma bir müddətə sonra tələbat azalır. Amma sən zavodsan ki, sən istehsalı dərhal dayandıra bilməyəcəksən. Yenə də bir vaxt keçir. Yəni, bu maska zavodu asan nümunədir. Amma ümumi iqtisadiyyatı belə baş verir ki, vaxt keçir. Hər dəfə 1 il, 2 il. Təxmini olaraq görə bir harası 2-3 il vaxt keçir daim olaraq. Qərar vermə prosesi, zavodun istihab başlanma prosesi və s. Nəticə itibarilə sən istehsalı davam etdirirsən, amma onun əsasında tələbat azalır. Çünki sən istehsalın təklifin tələbdən çoxdur. Ucuz və sən də müflis ola bilərsən. Bu 4 illik yollardır. Bu onu adətən iqtisadi iş təqvidirlə business cycles. Okay. Bu kitchen-dir, bu birinci növdür. İkinci növ adətən rastlaşdırılmaz, o juglərdir. Yəni, sonuncu növdə çox yadalar, çünki 2012 il keçib. Deyilən, juglərdə isə çıxılar 7-12 il baş verir. Burada isə əsasən investisiya siyasəti ilə bağlıdır. Misal üçün, neft sənayesini götürək. Neft sənayesində hasilatın artırılma və hasilatın azaldılma dövrü çox böyükdür. Ardıca, misal yəni, çünki çox çətin prosesdir. Sən dərhal satsan, sən daha böyük zərərlə üzləşərsən, nəinki müəyyən müddətdən sonra azaltsan. Və nəticə itibarilə bu üç ərzində istehsal gedir, neftin hasilatı çoxalır, istehlak da yoxdur. Yəni, bu problemdir və nəticədə sən böhranla üzləşirsən, investisiya böhranı var. Bu jüblərdir. İkinci Kuznets, əgər yanınıza sapırıqda göstərəcəyin yaradıcılarından biri məhz Simon Kuznets-dir. Və o yeni nəzəriyyə təklif etdi. Yeni nəzəriyyə deyirdi ki, hər 15-20 ildən bəri böhran təkrarlanır. Yəni, bu bütün nəzəriyyə yəni, o deyir ki, 15-20 ildən bir böhran, 15-20 ildən böhran bölünür iki yerə.
mesela 20 il götürsək, o iki yerə bölünür, 10 il, 10 il. Hər 10 ilin içində, özündə böhranlar baş verə bilər. Amma ümumi olaraq deyirik, bir iqtisadi 20 illikdir. Amma ən böyük, ən geniş nəzəriyyəniz Kondratyevdir. Kondratyev 20-ci, 30-cu illərdə iqtisadi əsərlərini yazıb, düzdür, repressiya məruz qalmışdı o dövrdə. Amma onun çıxıları 40-60 ildir. Deyir ki, o deyir ki, ilk dövrü 40 ildir. Hindi alındısa növbət 40-dən sonra baş verə bilər. Ya da hindi böhrancı növbəti 40 ildən sonra baş verir. Düzdür, deyir ki, bunun arasında böhranlar baş verir. Amma onlar kiçik böhranlardır. Əsas böhranlar isə bu 40 ya 60 il arasında baş verir. Və onun böhranı texnoloji olur. Yəni, əgər, misal üçün, 19-20-ci illərində dəmir yolun inkişafı ilə bağlı idisə, iqtisadiyyatın inkişafı, 40 il sonra artıq dəmir yolun inkişafı vacib rol oynamadı. Nəsə başqa bir məsul yarandı ki, o inkişafı başqa istiqamətdə getdi. Deyilənə görə, məsəl üçün, 19-60-cı illərdə bu telegraf idi. Sonra neft yarandı. 40 ildən sonra neft idi. Neft vacib rol oynamağa başladı artıq. Yəni, artıq dəyişdi. Və hər dəfə bu texnoloji dəyişiklik baş verərkən, yeni sikl başlayır. Və qeyd edir ki, hər dəfədən bəri böhran daha kəskin, artım daha kəskin olur. Və böhran hər dəfədən daha kəskin olanda biz onu hiss edirik. Xüsusən bu hiss etdiyimiz böhranlar 20-ci əsrlərdə baş vermiş, 30-cu illərdə baş vermiş və ondan sonraki artım. Ondan sonraki böhran sadəcə biraz uzandı. 30-cu ildən sonra 90-cı ilə 80-ci illərə getdi və 80-ci illərdə sonra 2008-ə düşdü. 2008-dən də sonra əgər Kondratyev nəzəriyyəsinə əsaslansaq, böhran dedir. 5-20 il davam edir, sonra 15-20 il artdı, sonra yenə də böhran dair. Və məhz bu hallarda məhz bu böhran hallarda fikrimcə dövlət qarışmağa başladı, müdaxilə etməyə başladı. Okay. Dövlət müdaxilə edir bazara, iştirak edir bazarda və dövlətin bazarda müdaxiləsi siyasətinə asıl olaraq bazarlar, iqtisadi idarə etmə sistemləri. Klassik olaraq 3 iqtisadi idarə etmə sistemi mövcuddur. İki ən kənar. İki ən kənar, bu birinci dövlətin rolu yalnız ondan ibarətdir ki, o müdafiə, mühafizə sistemini, məhkəmə sistemini təmin edir, başqa heç bir işə qarışmır. Hətta məhkəmə sistemində qismən bəzi hallarda ümumiyyətlə dövlət müdaxilə etmir. Yəni, sahədir. Bir iqtisadi idarə etmə sistemidir. Onun əksi isə inzibati amirlik sistemidir. İnzibati amirlik sistemi adətən onun nümunəsi kimi SSN-i, ki, orada dövlət hər şeyi həll edir. Yəni, sizin həyatınızın bütün bəndlərini o həll edir, davranışınızı və s. Məsələ ondan ibarətdir ki, nə azad bazar klasik formada, nə inzibati amirlik klasik formada mövcud deyil və mövcud ola da bilməz. Çünki insan bütün həyat tərzini müəyyən etmək mümkün deyil. Hətta sovetlərdə bəzi hesablamalar görə 40%, bəzi hesablamalar görə 60% kölgə iqtisadiyyatı, yəni bazar iqtisadiyyatı mövcud idi. Alış-veriş gedirdi, bazar mövcud idi, satış gedirdi. Kölgə pul münasibətləri. Eyni Şimali Koreyada biznesmenlər var, orada da bəzi biznes mərkəzlər var, Cənubi Koreyanın razılaşma çərçivəsində, Çinlə razılaşma çərçivəsində, qarmalıq var və s. Yəni, tamamilə hər şeyi idarə etmək mümkün deyil, insanın tamamilə həyatına daxil olmaq mümkün deyil və ona görə klasik olaraq inzibati amirlik sistemi mövcud deyil yanda. Amma açıq bazar da mövcud deyil hər yerə. Yəni, dövlət bu və digər halda necəsə müdaxilə edir. Misal üçün, ən açıq bazar hesab olunur ki, Hong Kong-dur ya da ABŞ-dır. Dünya üzrə Hong Kong sayılır, nisbətən Singapur ola bilər, AOMI, yəni belə bir ölkələr. Dünyada deyəsə, ABŞ yerdədir bu açıq bazar olduğuna görə. Amma
bu ülkelerin de tam açıq deyil. Dövləti rolu var. Xüsusən bu 2008-ci ildən sonra açıq-aşkar görməyə başladı. 2008-ci ildə nə baş verdi? Böhrandan sonra dövlət başa maliyyə və yatırdı iqtisadiyyatı. Normal dövlət ümumiyyətlə iştirak etmirlər də. Yəni, böhran böhrandır. Böhran getdi, qayıtdı. Yəni, dövlət heç bir şey. Dövlətin əsas məqsədi hüquq mühafizə sistemini təmin etməkdir. Qalanı isə bazardır. Amma belə bir sistem cüddür. Yaşayanmış sistem qarışıq iqtisadiyyatdır. Qarışıq iqtisadiyyat nə deməkdir? Orada həm dövlət axiləsi var, həm bazarı, hər ikisi tənzir bir-birini, yəni bərabərləşdirir, balanslaşdırır. Nəticə itibarilə sistem, yəni lazım olanda dövlət qarışır, lazım olmayanda dövlətçilir. Yəni, müxtəlif üsullarla, iqtisadi siyasətlə tənzimi bu işini, öz işini orada. Məsələn, dövlət necə daxil olur bazara? Bu necə baş verir? Yəni, hansı əsasla baş verir? Ümumiyyə olaraq, bu bütün kompleks, onun adı dövlət-iqtisadi o bölünür bir neçə yerə. İki əsas istiqaməti var əlbəttə ki, fiskal siyasət və monetar siyasət. Monetar siyasəti əsasən Mərkəzi Bank həyata keçirir, çünki bu pul kredit siyasətidir. Amma o qədər rolu var, çünki bəzi üsullar iştirak edə bilər. Amma gəl əvvəl fiskal siyasətlərini açıq. Çünki fiskal siyasətini biz hər gün müşahidə edirik. Fiskal siyasət, onun əsas hissəsi büdcə vergi siyasətidir. Büdcə vergi siyasəti barədə danışaq. Yəni, dövlət büdcəsinin formalaşması, dövlət büdcəsinin formalaşması əsas rolu nədir? Vergi Azərbaycan dövlət respublikası, Azərbaycan respublikası dövlət büdcəsi gəlirləri iki istiqamətdən formalaşır. Biri dövlət neft fondudur, bu neftdir, yəni nefti daxil olmuruq, yəni sadəcə neftin alış-verili olmuş mənbədir. Bu vergi vasitəsilə hökumət qarışır iqtisadiyyətə. Necə? Bu yaxınlarda maska istehsalının stimullaşdırılması ilə bağlı maska üçün lazım olan xam malın idxalına rüsumlar sıfırlandı. Rüsumlar sıfırlandı, ƏDV-nin azaldılması müzakirə olunur və s. Yəni, dövlət deyir ki, mən istəyirəm ki, sən maska istehsal edək. Onun üçün mən sənə tam imkanlar verirəm. Xam malsuz, avadanlıq idxal edək maska istehsal üçün. Müxtəlif güzəşlər verilir. Yəni, sən gəlir vergisindən çıxara bilərsən və s. Yəni, sənə üçün bütün şərait yaradıram ki, siz istehsal edəcək. Eynən var digər sahələrdə də mövcuddur. Amma sahələr var ki, nə orada dövləyirikdən başqa şərait yaradacaq. Misal üçün, bu yaxınlarda şpris istehsalı üçün, ümumiyyətlə, şpristlərin özlərin idxalı sıfırlandı, rüsumlar sıfırlandı. Yəni, dövlət deyir ki, şpristləri sən idxal edə bilərsən. Amma bəzi məhsul var ki, onlara əksinə rüsumlar qoyur. Misal üçün, benzin. Benzin yerli istehsal olduğu halda, eyni benzinin idxalı bizdə rüsumlarla tənzimlənir. Amma benzin yerli istehsal olmayanda, özləyirsiniz ki, dövlət rüsumu sıfırlanır. Sıfırlayır ki, sən idxal edirsən onu. Yəni, daimi olaraq belə tənzimləməni apar. Sonra daxili bazarda dövlət deyir ki, kömək eləyim sənə, necə kömək eləyim, vergi səviyyəsini aşağı salır. Sahibkarlara kömək eləmək üçün gəlir vergisi səviyyəsini dəyişdirir. İnsanlara gəlir vergisi qeyri-neft İnsanlar gəlir vergisi indi 0%-dir. Qabaqlar 14%-dir. Yəni, deyir ki, keçin qeyri dövlət sektoruna. Yəni ki, məntiqi odur ki, deyir ki, keçin qeyri dövlət və qeyri neft sektoruna çalışın. Maaşlarımızı da rəsmiləşin. Çünki mən də sizə heç vergi yəni, rəsmiləmini apalır və bunun əsas məqsədi nədir? Dövlət büdcəsinin doldurulması. Amma dövlət büdcəsinin doldurulması iqtisadiyyətə ziyan vermədən baş verilməli. Azərbaycanda, misal üçün, çox hallarda əsas məqsəd kimi nə qoyulur? Dövlət büdcəsinin birbaşa doldurulması. Yəni, misal üçün, dövlət büdcəsinin doldurulması olsun. Başqa bir məqsəd özü üçün görmür.
Bu da bir tərəfdən o deməkdir ki, bizdə qarışıq iqtisadiyyat, amma daha çox inzibati amilli sistemə daha yaxın. Çünki inzibati amilli sistemində biraz inzibati üsullardan istifadə edilir. İnzibati üsullardan istifadə edilir. Bu əks. Belə bir tərəfdə, bir tərəfdə inzibati amilli. Azərbaycan bu ortadan sağ olacaq. Gürcüstan isə sağ mənfiyatı. Yani. Gürcistan ise burada sol tarafı olacak. Azad pazara daha yakın olacak. Çünkü onların esas tənzimləməsi odur ki, elan olunan prinsip odur ki, sahibkarlar rahat olsun. Azərbaycanda biraz dövlət büdcəsi de olsun. Dövlət büdcəsində vergi gəlirlərin səviyyəsi artsın. Yani belə bir yanaşmalar var. Düzdür, son addımlar, əgər görürsünüz elan olmuş son addımlar ondan ibarətdir ki, vergi güzəştləri edilsin, iqtisadiyyata, bəzi vergilərin yığılması ümumiyyətlə dayandırılsın, bəzi sahələrdən vesaire. Yəni, şərait yaratsın. Yəni, dövlət belə istifadə edir. Fiskal siyasətin əsas məsələsi də məhz budur, vergi siyasəti. Vergi siyasəti deyəndə məhz yalnız Vergilər Nazirliyi yox, Dövlət Gömrük Komitəsinin həyata keçirdiyi siyasət, hətta rüsumları, müxtəlif rüsumlar olsun, o, şəxsiyyət vəsiqəsinə görə rüsum olsun, bir kər, bütün bu icazələrə görə rüsumlar, hətta bu fiskal siyasətdə vaxt demək olar ki, bütün rüsumlar yalnız 80 rüsum icazələr ləğv olmuşdu. Təxmini 60 icazə qalmışdı onlarda. Ancaq 500-dən 60-a saldılar. Bizdə də rəsmən bir çox icazələr ləğv olunub, amma bir çox icazələr mövcuddur. Sertifikatlar və s. Azərbaycanda şu sertifikatlar lazımdır. Bir çox sahələr üzrə satış üçün, ixrac üçün, idxal üçün və s. Yəni, onlar da yer gəlir ki, fiskal siyasətin bir hissəsidir. Yəni, dövlət belə bazarı belə tənliyir. Deyir ki, bazara daxil olmaq yoxdur. Azərbaycanda bazar tənliyir. Bu fiskal siyasi. Fiskal siyasi, yəni müxtəlif arma olar. Hər Çünki ilk dəfə bu ABŞ-da ilk nümunələr bir startı Exxon Mobil'ın vaxtıyla yani əcdadı elə bil ki. Standart Oil ABŞ-da ən iri neft şirkətinə çevrilmişdi. Çox iri idi. Demək olar ki, yani ki 90% ondan asılı idi və o hələ səviyyəyə çatmışdı ki, indi biz misal üçün görürük o neft bazarından baş vermiş təlatımları. O zaman bu normal bir şeydi. Standart Oil bir günde öyle bir şey edildi ki bütün tankerları boş saxlayırdı. Bütün neft, bütün tankerları icarə götürürdü ki onun rəqibləri bazara daxil ola bilməsinlər. Neft ixrac edə bilməsinlər, çatdıra bilməsinlər və s. Yəni belə bir çox birjalar yox idi. Çünki ayrı-ayrı birjalarda qiymət müəyyən olunurdu. Veya şirketlerden asılı idi. Böyle merkezleştirilmiş bir var yok idi. İndi kimi. Ona göre o zaman böyle asan baş verildi ve önem de verilmedi. Çok önem verilmedi. Çünkü rekabette ne istiyorsunuz? Ama belli oldu ki bu rekabet okey, rekabet de ama sonra insanlara getirip çıkarır. İnsanlaşma ise iktisadiyede pis təsir edir. İlk anti-insar qanun verici ABŞ-da qəbul olmuşdu. Bir neçə dəfə dəyişdirilmişdi. Amma bir adımla bir standart o şey, bölüşmək 10 payı çox yüksək. Və qərar qəbul olundu ki, hökumət dedi ki, siz bölünməlisiniz. Yəni ki, bir iri standart bir çox bölünməlidir. Nəticədə onları hər ştat olan bölməyə görə bölündürər. Çoxsa sonra düzdür, yenə də birləşdirər, yenə də insanlaşma baş verdi, yenə də ABŞ-da neft bazarı faktiki olaraq bir neçə şey tərəfindən idarə olunur. Amma çünki bu birinci addım idi. Və birinci addım hüquqi yanaşmanı tələb etdi. Və o zamandan bəri formalaşdı ki, əgər bazarda şirkətin payı 35%-dən yüksəkdirsə, bu insan sayılır. Və o zamandan bəri indiyənə kimi, demək olar ki, bütün yani Avrupa'da bir sıra diğer inkişaf edilmiş ülkelerde kaydadır ki, eğer şirket 35%'den yükseldiyse, o öz faaliyetinden bağlı müvafik anti-insan kurumundan icazı almalıdır.
satın aldı. O bunu eğer pay birlikte artırsa, hükümran mövqeyi artırsa, onlar bununla bağlı icra almalıdırlar, müvafiq anti-insan qurumdan. İcazə almadılarsa mümkün deyil artıq satın almaq. Hətta Rusiyada da bu. Azərbaycan bilmirik, belə bir satın almaq vermirmi, yəni barədə bir maddi yoxdur. Görə bilmirik, bu proses necə gedir, amma Azərbaycanda da eyni qanunvericilikdir. Aşı, bu fiskal siyasətdir. Bəs monetar siyasət, monetar siyasətin bir cürünü verir. Əsas bu dövlət maaşlarla və sosial müdafiə ödənişlərlə tənzimləyir. Yəni, və investisiya siyasəti ilə xüsusən. Dövlət bilir ki, bazarda pul çoxdur. Okey, pul çoxdursa bu inflasiya qaldırılmasına gəlir. Dövlət bir başlarda Mərkəzi Bank da neyinir? Məsəl üçün, bizdə Azərbaycanın Mərkəzi Bank neyinir? İnflasiya artmasın deyə, xüsusən indiki dövranda daha valyuta bıraxır bazar. Nəhədən manatın dəyərinin azalması deməkdir. Siz bunu devalivasiya formasında görə bilərsiniz. Yəni, bu baş verməsin deyə Mərkəzi Bank bazara dolar bıraxır ki, xarici valyuta bıraxır deyə. Xarici valyuta bazara bıraxır. Manatı əldə edəndə o yenidən dövriyyə manatı qaytarmır. Nəticədə dövriyyədə manatın sayı azalır. Yəni, o yalnızdan siz demişdim, pul kanalların doğması. Pul kanallar boşalmağa başlayır yavaş yavaş. Çünki manat dövriyyə manatı azalır. Yəni, yalnızdan isə 1.70-di indi manatın dolara qarşı məzənnəsi. Amma vaxtilə bu 1.86-yı da çatmışdı. 1.88-ə də çatmışdı. Bu necə baş vermək ki, sadəcə manatın həcmi azalmışdı. Dövriyyə doğrulmuşdu. Və nəticədə dolar ucuzlaşmağa başladı. Çünki bərabərləşməlidir. Yəni, müvafiq proporsiyalarda onlar bərabərləşməlidir. Dolar və manat bərabərləşməlidir. Yəni, monetar siyasət. Monetar siyasət müxtəlif üsullarda həyata keçirilə bilər. Misal üçün, ən məşhur o uçot dərəcəsidir. Uçot dərəcəsi necə təsir edir? Hər bir bank manat kütləsi mərkəzi bankdan əldə edir. Manat vahiddir, mərkəzi bankdan zorlayır. Sən buna deyəndə sən alırsan, yəni bu bazardır. Bu bazardır, bazardır. Sən onu alırsan. Yaxşı, biz mənfəət faizinə gedərdik. Məsələn, bu uçot faizi mənfəətdir. Mərkəzi bankın mənfəət faizidir. Sən ona qaytaranda, sonra dövriyyədə qaytaranda sən ona əlavə bir 5% ya 10% uçot faizinə gedərdə 10% qaytarmalısan onun üstündə əlavə. Və müvafiq olaraq, əgər sən, misal üçün, 1 milyon götürəcək və 1 milyon 100 qaytarmalısan. Okey, sən bağlısan, sən bu pul dövriyə bıraxanda müvafiq olaraq sən daha yüksək faizlə dövriyə bıraxmasın. Dövriyə bıraxanda isə bu kreditdir. Yəni, bank başqa bir kreditdir. Çünki özü üçün də mənfəət əldə etməlidir. Və Mərkəzi Bank məhz bu 3-4 faiz vasitəsilə məhz onu tənzimləyir. Yəni, 3-4 faizi aşağı salanda demək, kredit faizi də aşağı düşür. Çünki sən artıq 10 faizdən yox, 5 faizdən satırsan, deməli, onun müvafiq olaraq bank artıq kredit faizi 12 faizdən 7 faizi aşağı salar bilər. Yalnız 3-4 faiz deyil əlbəttə ki, digər şərtlərdə buna təsir edir. Məsələn, ondan ibarət ki, Azərbaycanda misal üçün, banklar bu manat kütləsi əsasən bu dollar vasitəsilə əldə edirlər, xarici valyuta vasitəsilə əldə edirlər. ABŞ-da misal üçün çox yüksəkdir, Rusiyada çox yüksəkdir, amma Azərbaycanda onun kredit faizlərinin təsiri Mərkəzi Bankın özünün məlumatlarına görə haradasa 20-25%-dir. Yəni, çox yüksək deyil olur. Ona görə biz uçot faizi aşağı düşəndə kredit faizi düşəyir. Amma o qədər düşməyir. Bizdə 29%-lardırsa kredit faizləri, biznesdə 15-16%-dir. Yəni, birbaşa görsənir ki, bizdə uçot faizi çox da ciddi təsir etmir. Uçot faizi sadəcə manat pul kütləsinə təsir edir. Əgər uçot faizi artırırsansa, misal üçün 15% edirsən, banklar deyirlər ki, elə qiymətdən manat bilmirsən,
sərbir, məndən krediti götürən olacaq və alır. Nəticədə dövrədə yenə də pul kütləsi azalır. Amma sən əklə 3% aşağı salırsan, məsəl üçün sıfıra, ABŞ-da o baş verən prosesi ABŞ-da, əksinə pul kütləsi artmağa başlayır, kredit ucuzlaşır, kredit ucuzlaşanda isə monetar iqtisadi nəzəriyyə deyir ki, ucuzlaşanda isə iqtisadi aktivlik artır. Çünki insanlar görür ki, kredit ucuzdur, bankdan pul götürürlər, yatırırlar öz bizneslərinə. Monetar iqtisadi nəzəriyyə belə deyir. Vəd monetar iqtisadi nəzəriyyə deyir ki, yalnız monetar iqtisadi biz iqtisadiyyatı tənzimləyə bilərik. 3% aşağı yuxarı artması, inflasiya səviyyəsinin tənzimlənməsi vasitəsilə tənzimləyə bilərik hər şey. Hətta deyirlər ki, dövlət lazım deyil, fiskal siyasəti lazım deyil bizə. Və monetar siyasət var, tənzimi. Gəl, vergi qalsa da bir-iki növ qalsın, başqa çox sadələşdirilmiş növdə qalmalıdır. Amma bu monetar iqtisadi nəzəriyyə deyil. Sadəcə, indiki reallıqda həm monetar iqtisadi nəzəriyyə, həm Azərbaycanda deyil, yəni Rusiya olsun, Almanya olsun, bu arələr ki, sind vasitəsilə istifadə olunur. Misal üçün, Keynesin iqtisadi nəzəriyyəsi Azərbaycanda necə istifadə olunur? Bu, investisiya siyasəti. Keynesə görə biz tələbatı stimullaşdırmalıyıq. Bizdə də tələbat necə stimullaşdırılır? İnvestisiya. Misal üçün, Azərbaycanda 6 milyard manat arasında investisiya yatırır iqtisadiyyatı, hökumət yatırır. Əsas məqsəd də deyir ki, mən bunu yatırıram tikiyə, tikintidə də yatırıramsa, deməli, nəsə tikilir? Tikilərdə tikinti məhsullarına tələbat artır, tikinti məhsullarının istehsalı Azərbaycan ərazisindədir. Eyni zamanda həm tikintilər, həm tikinti məhsullarının istehsalı tikilir. Və onlar gedib pullar xərcləyirlər başqa yerlərdə və nəticə itibarə mən beləliklə iqtisadi aktivliyi artırıram. Yəni, bu çox sadə bir yanaşmanı Keynesiyan yanaşmadır. Başqa tərəfdən də monetar siyasətə keçirir. İmkan verir ki, Azərbaycanda ABŞ-da baş vermiş hadisələr baş versin. O 2008-də baş vermiş hadisələr, misal üçün, o ipoteka kreditlərinin problemləri yaşandı, müxtəlif maliyyə alətləri yaransın. O bizdə imkan vermir. Misal üçün, leverage var, bankın aktivləri və bankın kreditlərin həcmi, onlar arasında münasibət bizdə tənzimlənəndir. Misal üçün, 2008-ci ildə tənzimlənmirdi bu. Nəsə kredit verə bilərdi, amma bizdə tənzimlənəndir. Bizdə rəsmi olaraq elan olunur ki, hər bir bank kreditdə onun hansı faizi hər bir bank buna əsasən yəni kredit verir. Əksini edə bilmir. Yəni. Sonra hər bir əmanəti də sığortalamalıdır və s. Yəni, tənzimləmə çox yüksədir. Monetar siyasət bu tərəfdə. Yəni, hökumət də deyir ki, monetar siyasət xilas edir. Başqa soğlaşdırıram, Keynesi soğlaşdırıram. Sintezi baş verir. Realda onlar bir-birinin əksidir. Yəni, bu qədər. Dövlətin iqtisadiyyatı rolu barədə bu qədər. Yəni, başa düşdüyünüz iqtisadi siyasət, iqtisadi siyasəti var. Fiskal və monetar. Fiskal bu, büdcə vergi siyasətidir. Monetar isə bu pul kredi siyasətidir. Bugünkü mühazirə bu qədər. Ümidvaram kifayət oldu. Suallarınız varsa yazın. Yazın, chatda rahatsa ya da verin belə səsli mesajlar. Səsim necə idi? Qırılırdı. Ya necə? Sualları hansı mövzulardan istəyirsiniz verin. Suallar hansı istəyirsiniz mövzulara aid ola bilər. Deməli, böhranla bağlı hansı resurslar deyə bilərəm? Əslində qalsa, böhranla bağlı, ümumi iqtisad böhranlarından bağlı mənim ən xoşuma gələn
bu Kondratyev'in kitabıdır. O Konjunktura bağlı kitab var, o çox möhtəşəm bir izahdır. Tendensiyaların izahı, necə texnoloji dəyişikliklər hansı istiqamətlərə getirir və s. Kondratyev. Nikolay Kondratyev, on nəsrət, o Rusiyada yaşayırdı, o baxmayaraq ki, marksist deyildi, anti-marksist idi, amma sovetlərdə qaldı, düzdür, onun sonra repressiya edilir, təəssüflər olsun. Amma əsas kitablarını orada yazdım. Və onun sonra Şumpeter onu məşhur araşdırdı. Əgər siz o rus dilindədir, ingilis dilində yazılmalıdır, Azərbaycanda bilir, amma Şumpeter çox yaxşı yazdım. Tensif Development Studies barədə mən məsləhət görə bilmərəm çox şey, amma məsləhətdir ki, Facebookda İlahi Abbaskı var. O Development Studies var Azərbaycan dilində, yəni maraqlıdırsa. Onun hələ BRI, Bakı Research Institute'un saytında bir məqaləsi var İlahi Abbaskı'nın, onu oxuya bilərsiniz. Orada konkret bütün bu ədəbiyyat, hər şey tapa bilərsiniz. Yəni, mən bu sahəni maraqlanmıram. Yəni, onun məqaləsini çox ətraflı BRI saytında tapa bilərsiniz. Başqa sualınız var mı? Yoxdursa, o zaman çox sağ olun.